Bildiğiniz kimi Türkiyə dəstək aksiyamız davam edir. Qədim müəllim üçün təşəkkür edirik bir daha ki, qədim müəllim bundan öncə isti paltarlarla Türkiyəyə, yəni bu məktəb adından dəstək olmuşlar. Sünqayt şəhərində 13 nömrəli məktəb adından. Bu dəfə isə qədim müəllim pərdələr maldır, yəni Türkiyə harbına dəstək olur. Bunlar sizdə nə varsa qədim müəllim özü deyəcək. Bu yemə biraz təmizli vasitələrdir, şirniyyatdır, çaydır, yağdır, makarondur, tuyaqlaşıqdır, digər adam. Hətta bir qədim əncəm uşaqları da yəndiyyətdən sakin var, onlar uşaq beytlərdir. Uşaq beytlərdə var. Yəni, bunların içində bütün hamısı gördüyümüz quru yeməklərdir. Hətta üstünə də təşəkkür edir ki, burada, yəni oradakılara xidmətçilərə əziyyət olmasın deyə. Çeşitlərdir. Məsəl üçün, bu cür, yəni hamısının uşaqlar üçündür. Uşaq qidalarıdır. Uşaq qidalarıdır. Hamısının, yəni, belə bu formada yazılır. Qədimən, təşəkkür edir, var olasınız. Allah sizin kimi direktorlarınızı sağ verəsin. Həmişə dəstək olmuşsunuz. Var olasın. Sağ olasın. 13 nömrəli məktəbin bütün kollektivinə təşəkkür edir. Bu adilə